2 il ərzində akvariumunu təmizləməyən adam akvariumda gördüyü canlı qarşısında şok oldu. Nəhəng bir soğulcanla qarşılaşan adam soğulcanın 2 ildir orada olduğunu sonradan anladı. Adamın 1,2 metrlik soğulcanı fərq etmə hekayəsinin altında da mərcan koloniyaları yatır. Çünki akvariumdakı mərcan koloniyaları tək-tək yox olurdu. Saatlarla akvariumun başında müşahidə edən adam daha sonra qayaların arasında soğulcanı fərq etdi. Ardından mərcanların soğulcan tərəfindən yeyildiyi üçün aradan itdiyi ortaya çıxıb. Akvariumun içərisində 2 il ərzində böyüyən canlının adı isə Eunice Bristle ya da Bobbit soğulcanıdır. Bu növ, ümumiyyətlə okean diblərində səthdən təxminən 10 ilə 40 metr arası dərinlikdə yaşayır. Demək olar, hər yerdə rastlansa da, bu soğulcanlar ümumiyyətlə sakit okean bölgəsində həyatlarını davam etdirir. Dünyada dəniz canlısı həvəskarı bir çox adam isə bu qurtları akvariumlarda bəsləyir. Güclü çənəyə sahib olan Bobbit soğulcanı güclü bir ovçu olmasının müqabilində bitkilərlə də bəslənə bilir. Dəniz canlıları arasında olduqca təhlükəli olan Bobbit soğulcanının bədənlərinin kil səthi vardır. Soğulcanın kil səthi olduqca zəhərlidir. Bu zəhər insanda qalıcı hissizliyə səbəb ola bilər. Bu səbəblə bu canlılara heç bir şəkildə toxunmamaq lazımdır. Bir xəbərdarlıq ilə qarşı-qarşıya qaldıqlarında dərhal hücuma keçən Bobbit soğulcanı sürətli hərəkət etməsi səbəbi ilə dərhal ovunu tutar.